Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi müğənni Rəqsanə İsmailovanın həyat yoldaşı Fazil Əmraslanovla aparıcı Sərxan Kərəmoğlu arasında qalmaqal yaşanıb. Axşam az xəbər verir ki, Sərxan bu dəfə qarşı tərəfin ona göndərdiyi səs yazılarını paylaşıb. Sərxan paylaşımına xanımlar baxmasın, sizə qurban olum, şərə düşmüşəm, Allah kimsəni şərə salmasın. Fazil Əmraslanovun səsi 15-i 10-cu ay 2022-ci il saat 11:10 Moskva vaxtı ilə. Qeyd edək ki, Sərxan MTV magazinə bu evliliyə inanmadım. Aysunun yanındakı bəyə inanmadım. Bilmirəm kim kimin oyununa gəlib, amma başdan ayağa oyun idi. Bu oyuna inanan da axmaq idi. Aysun bir ad xatirinə evlənmiş olsaydı, davam edərdi, uşaq dünyaya gətirərdi və ayrılardı. Aysunda biclik yoxdur. Aysunun ağlı olsaydı, bu addımı atardı. Onsuz, şov biznesdəkilər uşaq və ərə getmə adı xatirinə ərə gedir. Başqa istəyənə rahatlıqla razılıq versin. Aysun o biclikləri etsəydi, ana olardı, sözlərini deyib. O, eyni zamanda Rəqsanə haqqında Şam ola, müqəddəs ola, rəhmətə gedərəm. Yenə də Rəqsanənin bir kəlməsinə inanmaram açıqlamasını verib. Videoda qeyri-etik ifadələr olduğu üçün səs alınıb.